Ölkədə 2 milyona yaxın insan artıq çəkidən əziyyət çəkir. Bu da əhalinin 20%-ni təşkil edir. İcbari tibbi sığorta üzrə Dövlət Agentliyinin təşəbbüsü ilə keçirilən sağlam çəkiyə doğru adlı tədbirdə bu barədə danışılıb. Bildirilib ki, artıq çəki şəkərli diabet, hipertoniya, ürək damar, mədə bağırsaq və başqa xəstəliklərin yaranmasına səbəb olur. 2020-ci illə müqayisədə ötən il şəkərli diabet xəstələrinin sayı 18% artıb. Dünya təcrübəsi göstərir ki, xəstəliklərin qarşısının alınmasının bir yolu da fiziki aktivlik. Təbliği zərərli vərdişlərdən, qidalardan çəkinməklə mümkündür. Bu məqsədlə yeni yaradılan fiziki aktivliyi, sağlam qidalanmanı təbliğ edən onlayn platforma nümayiş olunub. Portal 2023-cü ildən istifadəyə veriləcək. Sağlam çəki az portalı gələn ildən işə düşəcəkdir. Sayt olduqca funksional olacaqdır. Burada həm zərərli vərdişlərdən yaxa qurtarmaq istəyən, sağlam qidalanmaq istəyən insanlar üçün xeyli məqalələr, faydalı məlumatlar yerləşdiriləcəkdir. Eyni zamanda oradakı bir çox funksiyalar vardır ki, bu da onlar üçün əhəmiyyətli olacaqdır.